Uşaqlar əlavə qidalar alana qədər qidanı yalnız maye şəklində alırlar. Ya ana südü, ya da onu əvəz edən adaptasiya olunmuş hər hansı süni qida şəklində. Əksər hallarda isə bu qidalarda olan mayenin miqdarı uşağın suyu olan tələblərini təmin edə bilir və uşaq əlavə olaraq su içmək istəmir. Əsasən, bu yalnız ana südü ilə qidalanan uşaqlara aiddir. Süni südlə qidalanan körpələrə isə su vermək mütləq vacibdir. Ancaq bəzi hallarda, hətta yalnız ana südü ilə qidalanan uşaqlarda da suya tələbat yarana bilər.